Sabahınız hayır olsun. Bugün haftanın dördüncü günü. Beylegam Mal Bakanı'na hoş geldiniz her birisi. Hürmetli izleyiciler, kanalımıza abone olup videolarımızı beğenmeyi unutmayın. Kayışım olur şu videoları sona kadar. Çok sağ olun, var olun. Geçen videosu. Salam kardeş, sabahın hayır olsun. Salam. Allah pazarı versin. Pazar olsun kardeş. Neçədir bu yengi? İki yarıma deyirəm. İki yarım. Neçənci baladır yani? Üçüncü balası, dördüncü boğazın arıqdır. Neçəlik boğaz? Nəsə bir həftədir gəlir. Bir həftəlik. Hə, bir həftədir. Nə qədər süd verir alır? Axşam səhər 8 verir, quruqdan verir. Axşam səhər 8. Balası da dişirdir. Balası dişir balasıdır, üçüncü balasıdır. Allah pazarı versin kardeş. Sağ ol kardeş, sağ ol. Cümlenizi. Kardeş, zahmet olmasa sen bizim izleyicilerden alabilirsin. 050 Bəli. 541 Bəli. 49 Bəli. 64 Adım devam edildi. Allah pazarı versin. Sağ ol kardeş. Yani bu mal satılsa kapında da var, başka mal? Yok yok, hareket edelim. Kardeş, sabahın xeyir olsun. Sağ Allah ol. Pazarı versin. Sağ ol. Neçədir bu inəyin qiyməti? 2200. 2200. Neçəndir baladır? Üçüncü baladır. Üçüncü balası. Balası dişirdi erkək. Erkək. Südü nə qədər olur? Südü 8-9-9. 8-9-9. Allah pazarı versin. Sağ ol, kardeş, sağ ol. Həmi, sabahın xeyir olsun. Bu zoylar neçədir? Bu zoylar. Bu 4-də deyirəm. 4-də. Deyirəm, aşağı 20 bin alsaq. Allah pazarı versin. Mayalanmadı. Süyünü mayalanmadı. Mayalanmadı. Ənlə gəlmədə Gürcistan. Gürcistan sordu. Allah canına sağ olasın. Allah pazarı versin. Sağ ol, çok sağ ol. Kardeş, sabahın hayır olsun. Allah pazarı versin. Neçədir bu inəyin qiyməti? 17'ye. Ne sende baladı yanında? 4. baladı bu. 4. balası. Sütü ne kadar kardeş? 3 babasından 9. 3 memesinden 9. Balası dişi diye çek. Diye çek. Allah pazarı versin. Həm sabahın xeyir olsun. Allah pazarı versin. Neçədir balalı nəhlə? 14 yarımla. 14 yarımla. Bu 2 dənələr? Bəli. Neçənci baladır? Bu birincidir, o birisi ikinci. İkinci balası. Bala deyəcəli dişidir. Dişidir, dişidir. Dişidir, dişidir. O tərəfdə səhvəyiz yəni. Onların yeyələri, o birisi də 17 yarımı deyirik. O bəlkən. Qoyunusu 16 yarım, o birisi 17 yarım. Kardeş, sabahın xeyir olsun. Allah pazarı versin. Neçədir bu inəyin qiyməti? 23 yarım. 23 yarım. Neçəndir baladır yanında? Üçündü. Üçün nə qədərdir? 14. 14. Balası erkək dişi.
Hürmet izleyiciler, balası da bu da. Ah, gerçek bala var. Hürmetli izleyiciler, bu bile balalı nehler var. 14 ile değil kardeş, alın olsa da razılaşar. Akşam seher sütte 8 litirdi. İkisinin de balası dişidi. Sabahın xeyir mi? Allah pazarı versin. Neçədi bu inəyin qiyməti? 1500 lira. 1500 lira. Balası heç heç dişi. Dişi, dişi. Sürdü nə qədər olur lan? Bu 8 litr. 8 litr. Allah pazarı versin. Həm zəhmət olmasa bir dənə əlaqə nömrəsi qeyd elə. Bəli. 425. Bəli. 97-38. Allah pazarı versin. Alana aşağı yeri. Aşağı yerde olar, bari alana verir, olar. Hörmətli izləyicilər, böyle bir ne var? Üçüncü qarına 7-8 litre süt veren kardeş 23'ə deyir. Balası da erkek. Ne istedi? 900 man. Kıymeti 900 man. Sabahın hayır olsun kardeş. Allah pazarı versin. Ne istedi? Ne istedi? 11.50. Ne kadar süt var? Akşam seher. 5-6 litre. Balası da dişi. Erkekti. Allah pazarı versin kardeş. Kardeş sabahın hayır olsun. Allah pazarı versin. Neçiyede bu ineğin kıymeti? 1500 lira. 1600 edelim. 1500 lira. Sonu 1500 lira. Neçinci baladı yanında? Bir. Birinci balası. Sütü ne kadar olur akşam seheri? Akşam seheri 5-6 litre. Allah pazarı versin kardeş. Kardeş zahmet olmasın sen bizim izleyiciler için de bir yere gelmesin. Nömrən dedi bir dənə. Nömrən 425 425 8372 kardeşin ələqə nömrəsi. Həm sabahın xeyir olsun. Allah pazarı versin. Neçədir bu inəyin qiyməti? 12.5. 12.5. Neçənci baladır yanında? Birinci. Birinci balası. Sütü nə qədər olur? 5 litre. Balası heç etsin? Heç etsin. Təzə olub biraz. Balası təzə də olub. Allah pazarı versin. Kasım mal diye kardeş. Kardeş sabahın xeyir olsun. Sabahın xeyir. Allah pazarı versin. Sağ ol güzel o. Ne istedi bu nehlerin kıymetleri? Sağ ol 1014'e dedim 1017'ye. Bunu deysen 14'e. Ver bu oldu ya. Ne sence baladı yanında? İkinci kardan. İkinci kardan. Balası hiç etkisi? İkinci yok balası. Sütü ne kadar olur? 5 litre seher akşam. 5 litre. Bu da 17 ya. Valla bu da 17 ya. Bu da burası oldu ha. Böyle niye zayıftı bunlar? Bunlar meşe doktuyu da kalana göre. Meşe doktuyu zayıftı bu saatte.
Bunun balası erkek dişi. Erkek, erkek, onun balası erkek. Südü nə qədər olur axşam səhər? Axşam səhər 10 litrə yaxın olur. 10 litrə yaxın olur. Balası da deyir bunlar. Yaxın vallahi, deyir damazdır. Saf sağlam var, Rəqəqə nömrəsi qeyd edirsən, qardaş? Yox, nömrə yox, nömrə olmaz, qardaş. Allah... Nömrə hal-hazırda yox, tanı görə. Allah canını sağ edəsin. Sağ ol. Kim varsa tutmaz. Sabahın xeyir, əmin. Allah pazarı versin. Neçədir bu inəyin qiyməti? 17-yə. Neçənci baladır əmin yanında? 6-cı. 6-cı balası. Balası erkək dişi? Erkək. Südü nə qədər olur? Tezdən axşam 10 litr. Tezdən axşam 10 litr. Allah pazarı versin, əmin. Hörmətli izləyicilər, bax, mal bazarında belə qazel var, qardaş deyir, satıram. Sabahın xeyri olsun, qardaş. Sabahın xeyri olsun. Allah pazarı versin. Zəhmət olmasa bu qazelin haqqında bizim izləyicilərə məlumat. Qazel qardaş, kəsət altındadır, raması qos kimidir, zavosto qazeldir, 2000 qazeldir, motoru uzadı, 36 motorlandır. Yanı zavosto, heç bir yerində istadı yoxdur, baxırsınız, deyik, bax, gəlin keçin qalana, hər bir şey. Bax. Salamat qazeldir qardaş. Ramasıdır, nə bilim motordur. Bunu belə neçə deyirsən? Belə 7800 manata deyir. 7800 manata. Alan olsa da razılaşarsın. Razılaşarım. Yəni bütün sənəd sünət hamısını beləm düz. Özüm azəbətdən alıram. Zəhmət olmasa bir dənə əlaqə nömrəsi qeyd elə. 051-681-8646. Bütün hər bir şeydə işləyirlər, yəni işdə bir şey yoxdur. Borcu da yığılmışdı, arka borcu yığılmışdı, içi, yəni salamat oldu. Yəni bir dənə xarç benzin tökdü. Borcumuz adını çək qalmış. Bütün hər bir şey, 6 fəzə təkər altındadır. Yəni salamat qazıyım, bir qardaş, bir dənə problem yox, zaman suyu qazıyım, 2000 qazıyım, 406 motorla. Qazer yük görməmiş qazıyırdı qardaş, yəni qazıyından ancaq alma, nə bilim, belə meyvə daşınmış qazıyırdı. Bax, elə qazıyırdı. Yəni, indi mala, indi 2-3 ay olar ki, mala bazarına zədələcək. Bari bir şeyində bir problem yox. Bizim izləyicilər tərəfdən, qardaşa kim zəng gəlirsən, yəni aşağı yeri var. Hə, var, aşağı yeri. Süper də qazıyırdı. Sabahın xeyir olsun, qardaş. Allah pazarı versin. Sağ olun, qardaş. Allah köməkdir. Neçədir bu danaların qiymətləri? Havalı. 7 dənə danadır, 5, bir orada 6, 2 də orada 7. Yəni, belə tək-tək deyirəm 7-8-dəqla. Belə hop-stop komalan olsa, satarım 6-50-nə zətən verirəm. Bazar yox, tamam, çox zəhətçilik. Hər şey qalxıb qanı qiymətən bazar yox. Bir dənə real alıcı gələ, 6-50-nə görə satar. Yağış da yağır, biz de gidişimizin. Kardeş, böyle danalar kapında da var. Var kardeş, kapımızda da var dana. Böyle diyeyim size, 14 tane danadı, onun 7'sini yapmışam, 7'si kapıda. Zahmet olmasa bir tane alaka nömrəsi qeyd edir. 050-769-3599. 050-769-3599, kardeşin alaka nömrəsi. Kim istəsə, yana, ələyə qədər saxlaya bilər. Hörmətli izləyəcək, belə danalar var. Qardaş 22-yə bunu deyir. 21-ə bunu deyir.
2000'den de bunlar diye uyurum bak. Sabahın xeyir olsun kardeş. Sabahın xeyir. Allah pazarı versin. Allah köməyə. Minnətdaram. Neçədir bu danaların qiymətləri? 1 manatdan. 1 manatdan dişi danalar. Alan olsa aşağı yer var əmi? Mən aşağı yer var. Aşağı yer var. Sən pusu verəsən əkdə. Neçədir bunun qiyməti? Onun qiyməti 23.50. 23.50. Nə qədər tolar? 260. 260. Ne hilif kireş ya. Hem sabahın hayır olsun. Sabah hayır. Allah pazarı versin. Ne içerdi bu yeşil tane alayım? Erkek tarafı bunu 15'e veriyor. Öbürsü 15'e. 14.50'ye 15'e. Hem bunlar ne kadar tovar verir? Bunun var 155 kilo. 160 kilo. Onun var 45, bunun var 150. Allah pazarı versin hemen. Sağ ol. Hem Allah köməyin olsun, Allah pazarı versin. Sağ ol, Allah köməyin. Çok sağ ol. Sabahınız xeyir olsun kardeş, Allah pazarınızı versin. Neçədir bu danaların qiymətləri? 2100'den bunu deyirik. Bəli. 14'e alab. Benim 14'e bunu deysen 13.50'ye dolar. Sabahın hayır olsun he mi? Allah pazarı versin. Ne istiyordu bu dananın kıymeti? Dananlar 7'ye deyir ama aşağı deyir ama. 7'ye aşağı deyir ama. Bunlar neseden değil mi? Bunlar neseden? Bunlar da 5.50. 5.50. Hamsı dişi değil. Hamsı dişi aşağı yerlerde var. Aşağı yerlerde var. Burada neseden tanıdık? 14 tane tanıdık. 5.50 değil aşağı yerde var. Kim götürürse... Yani 5.50'nin değeri aşağı yolları var, razılaşma yolları var. Ben bir tane rəqə nömrə də qeyd elə. 052-00-64 Allah pazarı versin. Sabahın xeyir olsun kardeş, Allah pazarı versin. Ne istiyordu bu danaların kıymetleri? 7.20'den diyelim, güzel şeyler var. 7.20. Sabahın xeyir olsun kardeş, Allah pazarı versin. Ne istiyordu bu danaların kıymetleri? Bunları üst üste... 600 lan deyirəm. 600 lan. Hamısı dişir qardaş. Hamısı dişir. Alan olsa razılaşma yolda. Əlaqə nömrəsi qeyd edirsə. Bilirəm. De gəlsin. 050. 050. 376. 376. 5278. 5278. Qapıda da var. Var, qapımızda da var. Yəni çatdırılma da pulsuzdur. Öz qazeliniz var da. Kim alsa yani çatdırma hara lazımdır kardeş. Çatdıracak. Kardeş sabahınız hayır olsun. Allah pazarınızı versin. Ay sen mi? Ne oldu lan? Neyse adı bu dağın kıymeti?
Kardeş, dananın... Dananı da ben 800 ediyorum ben bunu. 800 ediyorum. Ben oy kapımıya bandırsın, damar danadı. Gel lan Sami. Gel buradan o. Sami. Sabahın hayır kardeş. Sabahın hayır kardeş. Allah pazarı versin. Sağ ol Tosya. Nesiyel danaların kıymeti? 630 maaşta 600 maaş. 630, 600, 600 maaş. 630 maaş ulu, 600 maaş da bulur. Allah pazarı versin kardeş. Kıymeti ne de mi? Kıymeti 550 maaş. 550 maaş. Kaçta dana dene böyle de kardeş sabahın hayır. Sabahın hayır kardeş. Allah pazarı versin. Sağ ol. Nesiyede bu diyen kıymeti? 10 çeydir kardeş, birinci karda boğazdı. Birinci karda boğazdı. Ha. Alan olsun da aşağı yerim. Ha. Bunlar nesiyeden kardeş? Bunlar 820 ile. Bu 870 ha. 820 ile bu 2 tane ha. 8. Bu da ne nesiyede? 850. 850. Bu? O 9'a, bu da 9'a. Ama bu 950'ye. Evet, 9'a da 9'a. Sonra ne bu da 9'a? Bu arkasını eline bakma. Derde de bunu almazlar, ne versinler? Bunu bir de meyşeyle. Bunu bir de meyşeyle. Buyur kardeş, buyur. Ben Karabel'de programı. Ver. Adım Emin Diner yani, ona salam diyelim. Agro onun özü. Agro. Bu dağlar da yıkmış abi. Ağzımı ben Karabel'de çektim. Allah canını sağ olasın. Evet. Hem sabahın hayır olsun. Sabahın Allah pazarı sabah versin. Sağ ol Allah. Neçiyedir bu danaların kıymetleri? Danalar 1300'den. 1300'den. Ne kadar etler olan təxminən? Neresini 150 kilo. 150 kilo. Allah pazarı versin. Sağ ol Allah. Minnettarım. Həm zəhmət olmasa bizim izləyicilər üçün bir dənə ələ qönəbəs qeyd elə də. 050. Bəli. 361. Bəli. 1622. 361, 1622. Qardaş, Allah pazarı versin. Sağ ol, Allah kimi. Çox sağ ol, minnətdaram. Neçəyədir bu dana qiymət? Dananın minə deyirəm. Minə. Nə qədər olar təxmini? 110 kilo. Allah pazarı versin. Kardeş sabahın hayır olsun. Allah pazarı versin. Neçiye de o zaman kıymeti? 7'ye diyelim. 7'ye. 700 maaş. Allah pazarı versin kardeş. Ne aylıktı bu? 6 aylık. Kardeş sabahın hayır olsun. Sabahın hayır. Allah pazarı versin. Sağ olsun. Neçiyedir bu düğelerin kıymetleri? 14.50'ye qara, 14'e de ala. 14.50'ye qara, 14'e ala. Ne kadar ehtar olar təxmini? Avlar arca 170-180. 170-180. Bunlar neçiyedir kardeş? Bunlar da 1100. 1100 maaş. Sabahın hayır olsun əmi. Allah pazarı versin. Neçədir bu dananın qiyməti? 16.50. 16.50. Əmi, nə qədər ət olar? Təxmini. 1.8 kilo. 1.8 kilo. 1.8 kilo. Allah pazarı versin əmi.